Verilmiş sxemə əsasən yel dairmanını və tək ağacın istiqamətinin azimutunu təyin edin. Məlumdur ki, azimut bucağı şimal istiqaməti ilə verilən əşya arasında qalan saat əqrəbi istiqaməti ilə hərəkət edən bucağa deyilir. Sxemdə verilmiş yel dairmanı şimal-şərqdə, yəni 45 dərəcədə və tək ağac isə Cənub şərqdə, yəni 135 dərəcəlik azimutdur. Doğru cavab A variantı.